İlk dəfə 2005-2010-cu illərdə mərhum rejissor Faiq Zöhrabovun quruluşunda Aldın payını Çağır dayın adı altında oynanılıb. Bu dəfə isə əməkdar incəsənət xadimi Əsgər Əsgərovun yeni quruluşunda təqdim olundu. Söhbət xalq yazıçısı Anarın Adamın Adamı pyesi əsasında hazırlanan eyni adlı tamaşadan gedir. Beləliklə, Azərbaycan Dövlət Akademik Musiqili Teatrı növbəti premyera ilə tamaşaçıların görüşünə gəldi. O dövrdə Hacı Baba Bağır mənim obrazımı oynayırdı və vaxtında da 3 tamaşadan sonra rolünü həvalə elədi. Mənə dedi, Çingiz yoruluram, bu rolü sənə bağışlayıram. Bugün də aktual olduğuna görə, yəni bu əsəri qoymuşuq, quruluşçu rejissor əməkdar incəsənət xadimi Əsgər Əsgərovdur və gənclərimiz çox maraqlıdır, mən gözləmirdim açığı. Çünki 2005-də də oynamışıq bu əsəri, təsəvvürün ki, indi də görün kimlər oynamışdı o dövrdə, indi də gənclər öhdəsindən gələ bilirlər. Xalq artisti Vasif Adıgözəlovun musiqisi əsasında hazırlanan tamaşa müasir dövrlə səsləşən sujet xəttinə malikdir. Səhnə əsərində cərəyan edən hadisələrdə cəmiyyətin bir sıra problemləri satirik yumoristik vəziyyətlərlə ön plana çəkildi. Dəbdəbəli həyat tərzi ilə seçilən vəzifə və pul düşkünlərinin əslində sosial-psixoloji natamamlıqları obrazların dili ilə tamaşaçılara çatdırıldı. Fərqli yanaşmadır və əsər uzun 10 illiklər bundan əvvəl yazmağına baxmayaraq çox müasirdir, çox müasir səslənir. Mənim oynadığım personaj da Tərs Tahir personajıdır. Ümid eləyirəm ki, tamaşaçılarımız tamaşadan zövq alacaqlar. Üçüncü kərədir mən bu tamaşada iştirak eləyirəm, amma musiqili teatrda ikinci kərədir. İndi də özümə borç bildim və gördüm ki, enerjim hələ var, dedim ki, hələ ki cavanım. Qoy, mən də bunu ifa eləyim. Yəni, çox, deməli, güclü aktyor heyəti çalışır. Bax, bu tamaşada. Adamın Adamı tamaşasında musiqili teatrın böyük aktyor heyəti iştirak etdi. Səhnə əsərində xalq artisti Fatma Mahmudova, əməkdar artistlər Ələkbər Əliyev, Əkbər Əlizadə, Çingiz Əhmədov və digərləri çıxış etdi. Bundan başqa, teatrın xor və balet artistləri də premyeranın uğurlu alınmasında təşəbbüs göstərdilər. Seymur Novruzov, Elgün Eydərov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.